Amal DMMC'nin direktoru sahibkar Dönməz Məmmədov baş prokurorluq qarşısında tək adamlıq etiraz aksiyası keçirib. O bildirir ki, 2014-cü ildə onun avtobusu oğurlanıb, aidiyyatı qurumlara müraciəti nəticəsiz qalıb. 2020-ci ildə isə sahibkarlıq fəaliyyəti ilə məşğul olduğu İsmail rayonunda şəxsilə bağlı 24 oğurluq hadisəsi baş verib. Deyir ki, bu ilin 20 yanvar tarixindən etibarən acil aksiyasına başlayıb və müraciətlərin nəticəsiz qaldığı müddət ərzində acil aksiyasına davam edəcək. Təfərrüatlar video reportajda. Amalda MMC-nin baş direktoru Dönməz Məmmədov. Mən bir sahibkar olaraq 2014-cü ildə baş avtobusumu oğurlayıblar. 2015-2016-cı illərdə Baş Prokurorun Ağır Cinayətlər İdarəsində keçmiş Milli Təhlükəsizlik və Nəqliyyat Naziri tərəfindən çıxılmaz vəziyyətdə salındığım üçün cinayət işi açılmış, bu günə qədər hər hansı bir qərar verilməmişdir. 2016-cı ildən 2019-cu ilə qədər Sumqayıt Şəhər İcra Hakimiyyəti tərəfindən fəaliyyətim hər bir dəqiqə təqib və təzyiqlərlə üzləşmişəm, dəfələrlə hüquq mühafizə orqanlarına müraciət etmişəm, heç bir nəticəsi olmamışdır. Eyni zamanda bir sahibkar olaraq İsmailli rayonunda da sahibkarlıq fəaliyyətlə məşğul olmuşam. İsmailli rayonunda 2017-2019-cu illərdə Baş Prokurorluq tərəfindən Milli Arxiv İdarəsində göndərilən məktubun cavabın əksi olaraq müxtəlif sənədlər düzəldilmiş, məhkəmələrə, prokurorluğa verilmişdir. Bu haqda aidiyyatı orqanlara, prokurorluğa da sənədlər təqdim etsəm də heç bir nəticəsi olmamışdır. İsmailli rayonunda 2020-ci ildə 24 dəfə oğurluq olmuş, İsmailli polisə müraciət etmişəm, bu günə qədər də gündə bir bəhanələrlə cinayət işini yubadırlar. Son zamanlarda 20 yanvar 2021-ci ildə Sumqayıt polis və icra hakimiyyəti tərəfindən Sumqayıt şəhərində fəaliyyətim zəbt edilib, bu günə qədər də aidiyyatı qurumlardan tutmuş ambusmana qədər müraciət etmişəm, heç bir məlumat verilməmişdir. Bununla əlaqədar olaraq ayın 20-sində, 20 yanvar 2022-ci ildə saat 10 tamamdan azlıq aksiyasına başlamışam və bu haqda da prezidentə, baş prokurora, digər dövlətlərin orqanlarına müraciət etmişəm. Hal-hazırda da gəlib bura sənədlərimi təqdim edib, birisi gün xarici səfirin qarşısında artıq axşamı davam etdirəcəyim. Mən dəfələrlə müraciət etmişəm. Tək 2021-ci ildən, yəni bu bir ildən söhbət edirəm ki, baş prokurorluqdan Sumqayıt prokurorluğuna haradasa 20-yə qədər məktub göndərilib. Tək Sumqayıt şəhər icra hakimiyyəti və polis tərəfindən bir il müddətində mənim fəaliyyətimlə yaranmış problemlə əlaqədar. Bir daha üzümü dövlət başçısına tuturam. Bir vətəndaş kimi, bir Qarabağ müharibəsinin veteranı kimi. Sizdən xahiş edirəm, əgər 9 dənə mənə bir sahibkar kimi mənə aid işin baş prokurorluqda araşdırması getmirsə, mənim əlacım, axır ünvan yerim nədir? Azlıq aksiyası etdirmək və son ana qədər səsimizi sizə çatdırmaq və ya bu dövlət tərk etməkdir. Sizdən bir də xahiş edirəm, bizə köməklik göstərəsiniz. Məsələ ilə bağlı Baş Prokurorluğun Mətbuat Xidməti Prokuroru Aynur Əfəndiyeva ilə əlaqə saxladıq. O da öz növbəsində sözü gedən şikayətlə bağlı Baş Prokurorluğun İstintaq İdarəsində istintaq əməliyyat tədbirlərinin davam etdiyini bildirdi. Dönməz Məmmədov Baş Prokurorluğun İstintaq İdarəsində qəbul edilib və şikayəti ilə bağlı istifadəsində olan marşrut xətti üzrə yeni kiçik həcmli avtobusların xəttdə buraxılması hesabına fəaliyyətdə maneçilik törədilməsində bağlı göstərdiyi xüsusatlar üzrə hazırda da istintaq idarəsində istintaq əməliyyat tədbirləri davam etdirilir. Yəni bunu bildirir.